Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Mehman mənim, xoş gəlmiş studiyamıza. Mehman mənim, ölkədə baş verənləri və bu gərgin belə deyək, situasiyanı yəqin ki, siz də görürsünüz və son baş verənlərlə bağlı sizin fikirləriniz də maraqlı olar bizim üçün. Buyurun. Ölkədəki durumu böhran qiymətləndirmək olar və bu birinci növbədə əlbəttə ki, iqtisadi göstəricilər də bunu şahiddir və sosial göstəricilər də. Yəni, gündən günə Azərbaycanda iş yerlər bağlanır, kampaniyalar bağlanır, xarici investorlar Azərbaycandan çıxır gedir və bu proses demək olar ki, 14-cü ildən ilə başladı və bugünkü daha da sürətlənir. İnsanların yaşayış səviyyəsi aşağı düşür, maaşlar devalvasiya olunur, qiymətlər artır və biz onu görürük ki, hakimiyyət bu prosesi təmizləyə bilmir. Yəni, müəyyən administrativ mexanizmlər işə salınır ki, bu prosesi müəyyən dərəcədə biraz zəiflətmək, yumşaltmaq. Amma bütövlükdə vəziyyət kifayət qədər ağırdır və hələlik biz ona görə tendensiya var, görürük ki, pisliyə doğru gedir. Yəni, vəziyyət getdiyicə ağırlaşır bütün istiqamətlər üzrə. Maraqlıdır. Bunu bir çox ekspertlər iqtisadi böhran kimi qiymətləndirirlər, amma bir çoxlar isə bunun bu iqtisadi böhranın siyasi böhranla toqquşması olduğunu bildirirlər. Yəni, hər iki tərəfdən, həm siyasi cəhətdən, həm də iqtisadi tərəfdən Azərbaycan böhrandadır, deyirlər. Siz necə düşünürsünüz? Burada mən deyərdim ki, belə, iqtisadi böhran və administrativ böhran, yəni idarə etmə böhranı. Çünki Azərbaycan iqtisadiyyatı, yəni mövcud vəziyyət onu göstərdi ki, sadəcə olaraq bir sabun köpüyü idi və o birbaşa bağlı idi neft amilinə. Yəni, neftdən gələn gəlirlərlə demək olar ki, Azərbaycanda böyük şişirilmiş layihələr həyata keçirirdi, əsaslanmamış maaşlar verilirdi, əsaslanmamış imtiyazlar verilirdi. Və böhran vaxtı, yəni böhran dövründə biz gördük ki, hakimiyyət bu vəziyyəti gözləmirdi, buna hazır deyildi və idarə etmə sistemi demək var ki, özünü kifayət qədər pis göstərdi. Yəni, proseslər normal idarə oluna bilmir və biz görürük ki, hakimiyyətdə demək var ki, təmsil olunan adamlar, əksəriyyəti, demək olar ki, həmən o tutduğu vəzifələrinə uyğun deyirlər, apardığı işlər, demək olar ki, mən mənfi qiymətləndirirəm onların apardığı işləri və siyasəti. Və ona görə də, bax, bu ikinci məsələdir ki, bizdə idarə etmə böhranı da biz görürük. Əlbəttə ki, regionlarda baş verən sosial etirazlar, onlar sosial-iqtisadi xarakter daşıyırdı. Amma nəzərə alsaq ki, bu etirazlar müəyyən dərəcə kütləvi çıxışlar idi və etirazlar idi. Bu artıq siyasi xarakterdə daşıyır. Çünki bu, insan haqların bir tərəfdən nümayişidir. Bu, siyasi və vətəndaş haqlarının nümayişidir. Və getdikcə, əgər bu böhran dərinləşsə, əlbəttə ki, getdikcə bu sosial-iqtisadi təməldən siyasi təmələ keçməyə başlayacaq. Çünki bugün biz görürük ki, siyasi partiya var hərəkətə gəliblər. Gəliblərmi? Gəliblər, çünki iki gündən sonra onların böyük toplantısı olacaq və deyək ki, bir sıra partiya var artıq öz anti-böhran planlarını hazırlayırlar. Məsələn, Yeni Müsavat Partiyası dünən eyvan elədi öz anti-böhran planını, yəni mövcud vəziyyətdə hansı işlər partiya tərəfindən görüləcək və görünür ki, yəni plandan görünür ki, partiya ciddi şəkildə bu prosesə hazırlaşır. Və başqa siyasi qüvvələr də hərəkətə gəliblər, danışıqlar gedir və mən qeyd elədim ondan öncə ki, bir gündən sonra onların böyük toplantısı olacaq
Bu məlumat sizdə haradandır və kimlər iştirak edəcək, bizim üçün də maraqlıdır. Mənə dedilər ki, demək olar ki, mən şəxsən dəvət olunmamışam partiya üzvü deyiləm, ancaq ki, qabaqcı, yəni üzvü olan partiyaların nümayəndələri hamısı orada dəvətlidir və mən hesablayıram ki, orada iştirak edəcəklər. Mən bu ərəfədə bir xarici diplomatla söhbətim oldu. O soruşdu məndən ki, bu siyasi partiya var. Belə bir durumda bir araya gələ bilərlərmi? Və mən deyəm ki, çətin durumda Azərbaycan ənənəsidir və Azərbaycan yeni tarixin ənənəsidir. Həməşə siyasi partiya var, yəni siyasi qüvvələr bir araya gələ biliblər. Hətta qarşı duran qüvvələr. Mən demirəm, siyasi partiya var, bir platformada yaxın olan, bir-birinə yaxın olan düşüncələrinə görə, siyasi baxışlarına görə. Və hakimiyyətlə müxalifət də araya gələ bilir. Çünki Azərbaycan yeni tarixi onu göstərib ki, nümunə kimi ağır dövrdə bu həməşə baş verib. Yəni, ölkəyə demək var ki, bir təhlükə yarananda ona görə də gələ bilirlər. İndi oradan kim, hansı çəki ilə çıxır o başqa məsələ. Amma həməşə Azərbaycan xalqı və Azərbaycanda təmsil olunan qüvvələr böyük qandan qaçıblar. Böyük böhrandan qaçıb var və mən hesabəm ki, bu realdır. Mən bilmirdim ki, bu toplantı olacaq. Ondan sonra bax, beləncə bir məlumat gəldi və onu göstərir ki... Amma sosial şəbəkələrdə yayılmışdı. Müsavat funksiyoneri Osman Kazımov müraciət etmişdi bir çox partiyaların sədirlərinə ki, birləşib bu böhrandan çıxmaq yollarını birgə aramaq zamanıdır, təxminən belə. Ümid edirəm ki, təhrif etmədim, amma partiyalar ona heç də yaxşı münasibət göstərməmişdilər. Ən azından Azərbaycan Xalq Cəbhəsi və Milli Şura bunu dəstəkləməmişdi və o birisi partiyaların reaksiyasını doğrusu görməmişdim. Siz bu vəziyyətdə belə, hətta onların bir yerdə bir masa ətrafına gələcəyinə inanırsınız. Mən eşitmişdim ki, ADP-də yığılışmalıdırlar. ADP-də. Və bir şondadır ki, mən yenə də qeyd eləmək istəyirəm ki, bizdə həməşə partiyaların arasında birinci savaşlar gedib. Yəni, fikir ayrılığı, bir-birini tənqid eləmək, hətta bəlkə də təhqiri də keçiblər. Amma biz başqa nümunələrdə görürük ki, məsələn, Milli Şuranın özünün 13-cü ildə yaranması və ona cürbəcür demək var ki, partiyanın daxil olması, tamam başqa siyasi mövqələrdə olanlar, baxışları fərqli olanlar və onlar birləşə biliblər. Yəni, ondan öncə də belə proseslər olub, həməşə bloklar yaranıb, cürbəcür bloklar, siyasi partiyaların. İndi də bloklar mövcuddur. Biz deyə bilərik ki, bir gün bir təxminən 3-4 dənə əsas bloklu partiya var, varkansı var ki, formalaşıblar. Və mən hesabəm ki, onlar həməşə bir araya gələ bilərlər, çünki bundan öncə də belə olub ki, gələ biliblər. Mən hesabəm ki, gələcəklər. Razılaşıram sizinlə. Bundan əvvəl də bir araya gəliblər, amma aqibətləri necə olub? Bunu... Bilirsiniz, Hakim Yeni Azərbaycan Partiyası nümayəndələri həmişə hansısa bir təşkilatlanma olanda müxalifiyyət arasında deyirdilər ki, 2-3 aydan sonra görəcək, sizi iflası vuracaq və dedikləri də, belə deyək, tam olmasa da bir qədər haqlı çıxırdı. Biz bunun nümunəsini görmüşük İctimai Palatada, biz bunun nümunəsini görmüşük Milli Şura əvvəlcə tam başqa bir formatda idi, indi tamam başqa bir formatda, yəni azalmalarla yeni situasiyalara qədəm qoyur və indi sanki belə deyək də bir partiyanın və digər müstəqillərin tərkibindədir. Artıq heç bir partiya orada fəaliyyətini davam etdirmir, Azərbaycan Xalq Cəbhəsi Partiyasından başqa və müstəqil ekspertlər orada iştirak edirlər. Yəni, bunların indi təşkilatlanmış bir struktur olsa belə, onların hansısa bir addım atacağını inanırsın? İş ondadır ki, mən bunu qeyd elədim. Yəni, ciddi təhlükə yarananda birləşirlər. Təhlükə demək olar ki, səngiyəndə ya aradan götürüləndə bu proseslər baş verir, süzdür deyirsən. Ancaq indiki təhlükə mən istəyirəm ki, kifayət qədər ardıcıldır, dərindir və uzun müddətlidir. Bu bir. İkincisi, bu əmən partiya var, bir sıra partiya var, var kansı varına ki, hakimiyyət tərəfindən təsirlər var və təsirlər nəticəsində bu baş verib və baş verə də bilər. Amma o vaxt baş verə bilər ki, əgər hakimiyyət deyək ki, vəziyyəti düzəldir, vəziyyət düzəlməyə doğru gedir, vəziyyət yaxşılaşır və əmən partiyaların qoyduğu məqsəddə demək olar ki, hakimiyyət tərəfindən həyata keçirilməyə başlayır. Məsələn, deyək də, bu baş verə bilər. Amma mən ələlik hesab eləmirəm ki, tezliklə
problemlər həll olunacaq. Bu ciddidir, dərindir, uzun müddətlidir. Ona görə də burada təkcə partiyaların bir araya gəlməsi yox, hakimiyyətlə müxalifətin, mən o gələcək koalisiyam, blokum mu arasında danışıqların, dialogun aparılması qaçılmaz olur. Və biz onun da nümunələrini görmüşük ki, vaxtı ilə hakimiyyət belə dialoglara gedib və hakimiyyət o vaxt ondan qaçıb ki, hakimiyyətə təhlükə azalıb, aradan çıxıb və onda hakimiyyət geri çəkilib. Yəni, ona ehtiyac olmayıb ki, dialog aparmaq. Biz bunu görmüşük. Və bugünkü mövcud vəziyyətdə mən görürəm ki, indiki yaranan problem, mən yenə deyirəm ki, uzun müddətlidir, daha ciddidir və ona görə də bu bir günün işi deyil və burada bir çıxış yolu var, ancaq islahatların aparılması və ölkədə durumu dəyişmək. İqtisadi sahədə də, siyasi sahədə də demokratik durumun bərqərar olmasına söhbət gedir. Bunsuz, mən hesabım ki, Azərbaycan bu vəziyyətdən çıxa bilməyəcək. Cəmiyyət, dövlət və s. Sosial aksiyaları, dediniz ki, bu sosial aksiyaların tərkibindən də bir siyasi aksiyalar var idi, amma yenə mən hakim partiya və belə deyək, hakimiyyətdə misal çəkəcəm. Onlar dedilər ki, bu sosial aksiyalara siyasi don geyindirmək istəyənlər var. Əslində, bu sosial aksiyalardır və görünən də budur ki, unun, çörəyin və yumurtanın və bir çox məhsulların qiyməti aşağı salındıqdan sonra insanlar bir qədər sakitləşib. Artıq bir neçə gündür biz etiraz aksiyalarından xəbərlər eşitmirik. Yəqin siz də eşitmişsiniz, çünki siz də işıqlandırırsınız bu xəbərləri. Yəni, bu siyasi aksiyalar, həm də o aksiyalara çıxanlar yəni, istifad tələbi irəli sürmürlər. Yəni, bu doğrudan mı siyasi aksiyalara keçə bilər? İş ondadır ki, siz deyirsiniz ki, yumurtanın qiyməti stabilləşib və s. Söhbət ondan gedmir ki, onun yumurtanın qiyməti, onu deyərəm. Qiyməti demək var ki, aşağı düşüb və ondan da kifayətlənir. İş onda da başqa problem var ki, o yumurtanı ala bilmirlər. Və bir gün əgər biz deyiriksə, insanlar bir gün sakitləşib, mən daha çox onu başqam ilə bağlayardım. Nəyə görə onlar qalxdılar ayağa? Çünki iki dənə mən hesabım ki, Prezident İlham Əliyevin səhvi oldu, onun komandasının səhvi. Çünki ona o çıxışları hazırlayanlar var, tövsiyə verənlər var. Komandadır da, bu komandadır. Əlbəttə ki, var işi ondan ibarətdir ki, onlar ictimai rəyi izləyirlər, öyrənirlər, hesabat verirlər, təkliflər verirlər və iki səhv. Birinci olduğu 25 deyəsən, ya 24 dekabr Azərbaycandan həmrəlik günü ərəfəsi və yeni il ərəfəsi çıxış. Çünki ölkədə hər şey yaxşıdır, stabildir, inkişaf və s. Yəni, xalq başqa bir şey gözləyir. İkinci devalvasiyadan sonra nə baş verir, hara gedirik, nə olacaq və s. Belə bir dərin böhran dalğasında belə bir çox belə deyək, adekvat olmayan qiymətləndirmə. İkinci səhv, demək, 10 yanvar Nazirlər Kabineti iclası. Artıq insanlar yenə də bax dözür, gözləyir ki, nəsə olacaq və səs-söhbət yayılır ki, yeni bir nəsə kurs olacaq, kreditlərlə bağlı hansı qərar veriləcək və birdən yenə də həmən təkrar, hər şey yaxşıdır, stabildir, çətindir, amma biz işləyirik, görəcəyik, problem olur. Yəni, bax, bu artıq partlatdı vəziyyətdir. Yəni, burada etirazlar, artıq bu, mən istəyəm ki, bu çıxışlar, yəni bu nazirə qaydın, bu tipli icbası həmən etirazlara səbəb oldu. Dalıcan çox operativ şəkildə ayın 18-də növbəti icbas. Bizdə, siz bizim yeni tariximizdən baxsanız, dalba-dal belənçi icbaslar keçirilməyib. Bizdə keçən illəri olub 10 yanvarda, sonra olub 27 yanvar. Prezident Davosa gedib, Davosdan təcili qayıdıb və icbas keçirib, həyəcan səsi artıq güclənib, çünki 10 yanvarda da o demişdi ki, problem olacaq. Ancaq daha da həyəcan səsi daha da güclənmişdi və növbəti addım devalvasiya baş verdi. Məsafə 2 həftə idi orada, 2 həftədən çox. Burada isə cəmi cümlə 1 həftədən sonra yeni bir çıxışlar, yəni çıxış, yəni bir dar çərçivədə olmuşdu. Amma əsas orada nə idi, nəyə görə keçirilmişdi? Cəmiyyətə mesaj vermək ki, yox, biz adekvat qabul edirik, biz tədbirlər görürük, eləyəcəyik, artıq islahatlar haqqında ciddi şəkildə deyilir, artıq müəyyən fərmanlar verilir, müəyyən ümidlər verilir, yəni daha çox buna bağlamaq lazımdır, yumurtaya bağlamaq lazımdır. Cəmaat yumurta ilə vəziyyəti qiymətləndirmir.
Ona görə də mən hesablayıram ki, bu ümidverici çıxışlar, vədlər müəyyən dərəcədə sakitləşdirib ələli iş cəmiyyəti. Amma mən qeyd edirəm ki, vəziyyət getdikcə pisləşir. İş yerlərinin itirənlərin sayı artır. Məsələn, biz görürük ki, Azərsəydə də hətta ixsarlar və bu ixsarlar gedir. Şirkətlər, xarici şirkətlər çıxıb gedirlər Azərbaycandan. Bu adamca iş yerlərinin itirilməsidir. Dükanlar bağlanır, müəssisələr bağlanır və s. Yəni, ona görə də bu hələ dalğa davam eləyir və biz hələ ki, yaxşılığa doğru bir informasiya bizdə yoxdur ki, nəsə düzəlir və yaxşılaşır. O mənada, o deməkdir ki, yenə də müəyyən vaxt keçəcək, əgər real dəyişiklər olmasa, insanlar bunu hiss eləməsələr, deməli, növbəti dalğa olacaq. Və bu dalğalar da demək var ki, adekvat olaraq vəziyyətə genişlənə bilər və güclənə də bilər. Bunu gözləmək lazımdır. Prezidentin ötən günkü Davos forumunda çıxışını yəqin ki, izləmişsiniz. Neftlə bağlı deyib ki, biz gözləmirdik təxminən bu formada. Biz gözləmirdik ki, neftin qiyməti birdən-birə bu qədər aşağı inir və prezident optimistdir neftin qiymətinin qalxmasında. O deyir ki, biz ən azı gələn il neftin 60-70 dollar yuxarı qalxacağını görəcəyik. Siz nə düşünürsünüz? Bu baş verəcəkmi? Baş verə bilərmi və yaxud da? Bilirsinizmi, vaxt bu biraz bir çox bir şeydir ki, biz yenə də neftə bağlayırıq. Vaxt yenə də biz elə bil ki, sanki insanlara impuls veririk ki, format çatdırır ki, gözləyin bir ildə, bir ildən sonra neftin qiyməti qalxacaq, hər şey yaxşı olacaq. Deməli, bu nə deməkdir? Deməkdir ki, nə? Hökumət yenə də islahatlara, dərin islahatlara getmək istəmir. Yenə deməli, neft amilinə bağlayır öz siyasətini. Deməli, biz yenə də neftin girovuna çevriləcəyik. Yaxşı neftin vaxt qiyməti artsın. Bəs neftin istisalı düşməkdir. Və 2015-16-17-yə qədər stabil olacaq, sonra sürətlə yenə də düşəcək. Yəni, 25-ci ilə bizdə 23 milyon, təxminən 22 milyon ton istehsal olunacaq. Zaten düşməkdə davam edir. Yox, indi hələ ki, bir az stabilləşir, düşür. Ancaq o qədər sürətlə deyil. Çox sürətlə gedəcək sonra. Ona görə də, lap neftin qiyməti qalxsa da bizi xilas eləməyəcək bu durum. Yəni, biz bunu bilməliyik. Və burada bir məsələ də var ki, mən belə hesab edirəm ki, bugün insanlar daha çox ciddi, dərin və çox çevik şəkildə islahatların keçirilməsini gözləyir. Söhbət bundan gedir. Və bugün demək ki, biz gözləmirdik ki, neftin qiyməti düşər. Amma gəlin bir qədər rahat danışaq. İnsanlar gözləyirmi bunu, Mehmumə? Mən sizdən soruşuram, siz gözləyirsiniz ya, yox? Yox, gözləyirsiniz. Mən suallara cavab vermirəm. Yox, mən deyirəm ki, mən insan... Yəni, vətəndaşların əksəriyyətindən gəlir. Mən vətəndaşam, mən gözləyirəm. Siz də gözləyirsiniz, hamı gözləyir. Mənim kimətə yox, toxunmur bu problem. Manatın dəyəri düşüb iki dəfə. Amma onlar ancaq qiymətin aşağı düşməsini gözləyirlər. Yəni, onlar üçün fərqi yoxdur. O, qiymətin aşağı düşməsi məsələsi deyil. Bilirsiniz mi, manatın devalvasiyası baş verir. Qiymət var, salın 5% aşağı. Manatın dəyəri ölü, baxı. Biz ithalda nasılıyıq? Mən dünən dükanda, bax, bazar storda, bir qadın başladı orada, deməli, qışqırmağa ki, bu nə deməkdir, yerli mal vardır və s. Niyə qiymətləri artırmışsınız, niyə qalxır qiymətlər? Mən də qayıtdım, xanım, siz niyə əsəbləşirsiniz, siz nə alırsınız? Çay, çayı Azərbaycan istehsal eləmir, çay gəlir, deməli, Hindistandan, başqa ölkədən, şəkər gəlir Braziliyadan, buğda gəlir Rusiyadan, süt gəlir filan ölkədən və s. Siz nə yerli mal sayırsınız? Bu qiymətlər artacaq və qutardı getdi və prezidentin dediyi kimi 70% bizdə qeyri-neft sektorudur. Bugün, deməli, daxil məhsuda belə deyir axı. Olsaydı bizdə belə böhran olmazdı. Mümkün deyil. Biz bağlıyıq birbaşa ithala. Buğda məsələsinə gəldikcə, ildə deyirlər 2 milyon ton buğda istehsal edilir. Ona filan qədər vəsait ayrılır, milyonlardan, 100 milyonlardan vəsait ayrılır ki, agrolizing xətti ilə, başqa xəttlərlə ki, dəstək. Aslında bu prepiskalarda orada bir şey yoxdur. Əslində, sıfırdır. Və yem buğdasını biz, ərzaq buğdasını biz alırıq xaricdən, yəni Rusiyadan alırıq. Ərzaq buğdasında, yem buğdasında. Bəlkə də ayrıq, mən onu araşdıracaq bu yaxınlarda. Baxacaq, onun strukturunda yem buğdasının çəkisi nə qədədir. Bizdə əvvəlşə əvvəllərlə təxminən 90% olur. Əgər quş yemini nəzərdə tutursa? Yox, quş yemini yox. Buna furaj deyirlər. Mal qaraya verilən buğdadır. Bunu Azərbaycan xalqına bu arada uzun illər deyicizdirirlər. Mən bu araşdırmaları aparmışam. Son 3 ildir ki, son yazım çıxanda, ondan sonra standartlaşma komitəsi bir toplantı keçirdi çörək pişirərlərlə. Onda vəziyyəti biraz düzəltdilər.
Ancaq məndə son məlumat var ki, yenə də o 4-cü, 5-ci növ buğdaya bunlar üst stul var. Ötən gün Furaj buğdası. Aqrar məsələlər üzrə ekspert Vahid Məhərrəmov sizin yerinizdə əyləşmişdik və biz bu məsələləri, həmin bu məsələləri ilə müzakirə edirdik. Vahid Məhərrəmovun dediklərinə görə insanların, yəni hazırda bişirilib verilən çörəyin, çörək üçün istifadə olunan buğda yəni standartlara uyğun deyil. Mən başa düşürəm. Yəni söhbət ondan gedir ki, mənə məşə rəsmi məlumat alıram və mən onu Rusiyadan alıram. Bunlar gizlədirlər. Bəli. Mən Rusiya vasitəsilə məlumat alıram və bilirəm ki, kimlər nə qədər nəyə gətirir bura. Qazaxıstan mediasına istinad edirik. Bəli, ona görə də mən biz Qazaxıstandan əlbəttə 3-cü növ buğda alırdıq. Daha çox özdə az. Böyük hissəsi Rusiyadan gəldi. O da 5-ci, 4-cü, 5-ci növ buğda idi. Ona görə vaxtilə də kartof xəstəliyi ad qoyurdular, yalan şeylərdi. Orada tamam başqa bir şeydir, yəni o malqara üçün. Hətta Rusiyada zərafat edirlər ki, Azərbaycanda nə qədər malqara qoyun var ki, belə buğda aparırlar bunlar. Yəni bizi artıq bu vəziyyətdə bunlar gətirib qoyun. Yəni bu başqa problem. Yəni demək istəyirəm ki, qeyri-neft sektorun durumu Azərbaycanda kifayət qədər ağırdır, pisdir. Biz ithaldan asılıyıq. Azərbaycanda deməli, ərzaq təhlükəsizlik proqramı iflasa uğrayıb. Azərbaycanda strategiya 2020-ci il strategiyası dövlət tərəfindən qəbul olunub, iflasa uğrayıb. Bizə yeni strategiyalar lazımdır, bizə yeni təhlükəsizlik proqramları lazımdır. Bunların heç bir ələrək yoxdur hökumətdə. Mən sizə siyasi böhranla bağlı sual verdim və siz bunu administrativ böhran adlandırdınız. Amma bir tərəfdən də sanksiyalar məsələsi var və bu sanksiyalar məsələsi həm də bir qədər buradakı böhranı daha da dərinləşdirəcək deyirlər. Çünki orada bir müddialardan biri də budur ki, xarici təşkilatlar ölkədən çıxmalıdır. Yəni, pul əməliyyatlarında iştirak edə bilməzlər. Bunların da getməsi sözsüz ki, burada vəziyyəti daha da çətinləşdirəcək. Siz nə qədər, belə deyək, düşünürsünüz ki, bu sanksiyalar ciddi məsələdir? Sanksiyalar çox ciddi məsələdir. Çünki neftin qiymətinin düşməyi, Prezident deyir ki, bu birbaşa Amerikanın tərəfindən apardığı siyasətdir, Rusiya qarşı, dolayısıyla ona bizə deyib. Mən isə deyirəm ki, Rusiya qarşı deyil, əsas avtoritar neft üstündə qurulan dövlətlərə qarşıdır. Bəli, bu belədir. Amerika Birləşmiş Ştatlarının qoyduğu məqsəd avtoritar rejimlərinin dünya tarixindən yox olmasıdır. Buna çalışır yəni? Bəli, çalışır. Biz niyə istəyirik ki, biz avtoritar dövlət olmalıyıq? Və mən, Mehman Əliyev, ya siz, ya obrisi və s. hər bir vətəndaş istəyir ki, avtoritar ölkədə yaşasın. Məqsəd yəqin ki, təki Azərbaycan deyil. Yox, tövlükdə mən deyirəm. Azərbaycan onun tərkibindədir. Mən deyirəm, keçən il Davosda 8 ölkənin adı çəkilmişdi, oradan biri Azərbaycan idi. Hansına ki, neftin qiymətinin düşməyi birbaşa zərbə endirəcək. Bunun başında duran əlbəttə ki, Rusiyadır, əsas aparıcı dövlətdir. Çünki onun xarici siyasətlərə, başqa şeylərə kifayət qədər təsirlər var. O, əslində o gedir. Mən o, boşqa mövzudur və prezident dedi ki, gələn neftin qiyməti qalxacaq. Bəli, mən də gözləyirəm, qalxacaq. Bu da Rusiya ilə bağlıdır. Ancaq gedirəm ki, o, biraz geniş mövzudur, nəyə görə və s. o, başqa məsələlərdir. Amma yenə deməksən ki, strategiya ondan ibarətdir. Və Azərbaycan hakimiyyəti uzun illərdir ki, Azərbaycanda demokratiyanın qurulmasının qarşısını alırdı. Demokratiya biz deyəndə nədir? Qanun aliliyidir, insan haqlarına hörmətdir, söz azadlığına hörmətdir və beynəlxalq normalar, qaydalarla davranmaq, yaşamaq, onlara hörmət eləmək. Qutardı getdi, başqa bir şey yox. Bütün sahələrdə. Nə problem var ki? Biz gəlin belə yaşayaq, niyə belə yaşamaq istəmirik? Niyə sizin uşaqlarınız hamısı tökülüb gedib Avropada yaşayır? Onların orada nazları var. Əgər Avropa belə pisdirsə, gəlin, yaşayın Azərbaycanda. Niyə bütün sizin kapitallarınız, bütün sizin əmlaklarınız və s. hamısı Avropadadır? Nəyə görə? Və biz də xalqı da aldadırsınız ki, yox, orada pisdir, orada vəziyyət belədir, biz düzgün görürük işimizi, biz düzgün şərait yaradırıq. Aynı bilim, milli maraq var. Milli maraq nə deməkdir? Mənə məşə bunu demişəm ki, milli maraq insanların birinci növbədə hər bir insanın sosial, iqtisadi, siyasi və s. haqlarına hörmət deməkdir. Bunu milli maraq buradan keçir. Milli maraq Novruz bayramında yumurtanı yumurtaya vurmaqla o milli maraq deyil. Ənənələr və s. başqa şeylərdir. Yəni, buna bağlamaq lazım deyil. Hakimiyyət islahatlara gedəcəkmi gözləyirsiniz indiki şəraitdə? İslahatlar gedmək qaçılmazdır. Azərbaycanda islahatlar qaçılmazdır. Amma görünən nədir?
Yəni, islahatlar aparmaq istəyirlərmi? İstəmirlər. Mən onu demək istəyirəm ki, onların siyasi iradəsi yoxdur. Onlar getmək istəmirlər. Görürsünüz ki, yenə deyirək ki, gələni gözləyəcək 70, biraz gözünün 70 qalxacaq. Yəni, getmək istəmirlər. Çünki onlar üçün islahatların aparılması, o deməkdir ki, demokratiyanın qurulması məsələsidir. O deməkdir ki, demokratiya olsa, deməli, sabah xalq səs vermə yolu ilə, xalqın iradəsi ilə özünə hər hansı bir hakimiyyət seçəcək. İndiki mövcud ola bilər, başqası gələ bilər. Onlar bundan qorxur ki, onda hə, demokratiya olsa, deməli, bizi xalq seçməyə bilər. Onda biz hakimiyyəti itiririk. İndi hakimiyyətdən biz istifadə edib varlanırıq və s. İşimizi qururuq, yəni yaşayırıq, o əlimizdən gedəcək. Biz buna yol verə bilmərik. Bax, beləncə ziddiyyətlər var burada. Çox ciddi ziddiyyətlərdir. Və bu ziddiyyətlər onların maraqları, xalqın marağı ilə büyüyün üst-üstə düşmür. Çünki bizdə yoxsullarla kasıblar, yəni kasıblar, yoxsullar və varlılar arasında böyük bir uçurum yaranır büyüyün. Necə ki, dünyada. Və bu Davosda da bir mövzulardan biridir, vacib mövzulardan biridir. Və bu reallıq və faktdir bu. Dünən yenə deyirəm ki, o dükanda, mən istəmirəm indi özüm üçün nad eləyim, ancaq bir ailə, qadın, kişi, bir uşaq. Uşaq da bu kalyaskanın üstündə, nə də adı onun, o dəmir zəmbil, tileşka. Nə almışdı? Toyuq, fanta, yağ, çörək, makaron, bir neçə böyle şey. Bol kartı çıxartdı, verdi qıza ki, hesabı vermək üçün. Qız saldı, dedi ki, sizdə pul yoxdur hesabda. Pərt qaldılar. Uşaq başa düşmür, uşaq da oynayır orada, sevinir ki, indi evə gedir, nəsə yiyəcək. Yəni, pulları yoxdur, onlar ərzalı qaytardı var. Mən qayıtdım, dedim ki, gəlin, mən sizin pulunuzu verim, telefonumu da verirəm sizə. Siz mənə sonra zəng eləyin, pulu açan vermək istəsəniz, mənə zəng eləyin, deyin, mən pulu götürərəm də. Dedi, yox, yox, biz... Dedim, yox, mən doğru nə deyim, götürün telefonu da, pulu da mən ödeyim. Soru verərsiniz. İndi orada nə qədər 15 manat təxminən puldur. Həqiqətən də, mən belə şeylər çoxdan da görməmişəm. Bu, real vəziyyətdir. Bu, hakimiyyət bilməlidir ki, bugün bu tipli adamların sayı 100 minlərləndir. Bəlkə də sabı milyonlar və s. Yəni, problemdir. Bu problemi həll eləmək lazımdır. Mən hesab edirəm ki, bugün həm bir məmuru 30 durmaq lazımdır 200 manata maaşa ki, o hiss eləməlidir ki, ağrıları ki, bu insanlar necə yaşayır? Var, bu maaşlara oturmasa var, var, bunu hiss eləməyəcəklər. Metropolitenin rəisi metroda gəzməlidir. O, Ziyan Məmmədov 30 durmaq lazımdır, avtobusuna işə gedib gəlsin, onda avtobusda da düzələcək nəqliyyat. Yəni, başqa cür alınmır. Çox uzaqlaşıb var o var. Və bu problem, bugünkü yaranan böhran, bax, onun o, mən deyirəm, idarə etmə məsələsi. Bax, bu idarə etmənin nəticəsidir. Bu, real vəziyyətdir. Əgər hakimiyyət xalqla yaxınlaşmaq istəsə, yəni islahatlara getmək istəsə və müxalifəti də hətta danışıqlara çağırsa belə, bu, səmimi görünərmi kənardan? Mən yenə deyirəm ki, biz təəssüflər olsun ki, bugün bu faktdir, bu hakimiyyət islahatlara getmək istəmir, sidqi ürəyinə. Ancaq məcburiyyət qarşısında gedir buna. Əmən o, iki amil var ki, hansı təsir edir vəziyyətə, əmən o, qalxan dalğa, etirazlar və sabah onların miqyasının genişlənməsi və s. stabilin pozulması gətirib çıxarır. Bir də xarici amil, o, siz dediyiniz, saksa var, təsirlər, təziqlər. Çünki əmən o dövlətlərin burada maraqları var və biz vaxtı ilə, mən Mehman Əliyev dəvət eləməmişəm. Bu hakimiyyət dəvət eləmişdi Amerikanı ki, gəlin bizə kömək eləyin, gəlin bizə dəstək verin. Tüm neft şirkətlərin başında Amerika şirkətləri durub, operatorlardır. Xarici, əmən o kapital vardır. Və sonra kim dəvət eləmişdi bura? Onların iş birliyin kimi qururdu? Yəni, söhbət ondan gedir və bugün onlar deyirlər, qardaş, səndə stabillik pozulur. Sən stabilliyi pozursan, sən regionda stabilliyi pozursan, sən bizim üçün problem yaradırsan. Sən bizim maraqlarımıza atıq toxunursan. Yəni, burada problemlər var, ziddiyyətlər var. Və ona görə də bu ikinci amir, yəni xarici təziqlər, təsirlər və s. Bunlar da davam edəcək. Sonluğu necə görürsünüz, Mehman Əli? İslahatlar getməyəcək, xalq tutalım ki, deyirsiniz, küçələrə axışacaq. Sonluq nə olacaq? Mən islahatlar getməyəcək, mən deməmişəm. Mən deyirəm ki, islahatlar gedəcək. Amma mən onu qeyd eləmək istəyirəm ki, islahatları aparan bugünkü hakimiyyət bu islahatların aparılmasında maraqlı deyil. Yəni, bir şəxs kimi, bir ailəsi bir şəxs, bir aligarh kimi. Çünki var aligarh var. Amma məcburən? Məcburən gedir. Onda gedəcək. İndi burdan vətəndaş cəmiyyətinin
siyasi partiyalardır və s. və xalqın da rolundan və belə deyək, mövqeyindən çox şey asılıdır ki, onlar nə qədər bu hakimiyyəti vadar edəcəklər ki, təzyiqlər yolu ilə, danışıqlar yolu ilə, təklifləri yolu ilə ki, bu isbatlar dərin olsun və qaçılmaz və uzaq gedən. Söhbət ondan gedir. Və əlbəttə ki, xarici amillərində budur. Ancaq mən gəndirəm ki, mövcud vəziyyət onu göstərir ki, biz dahi belə yaşaya bilmərik. Onlar da onu başa düşür. Bu, qaçılmaz olur bu prosesdə. Sadəcə orada nəyisə yubatmaq olar, nəyisə yubatmamaq olar, amma bu prosesi dayandırmaq artıq mümkün deyil. Qutardı, getdi. O necə ki, o su ambarında, nə doğru, platina deyilir. Nə deyil ona? Suyun qabağını alan. Bənd. Bənd. O bənd yarıldı. Bənd partlayıb artıq. Onun qabağını altıq, suyun axının qabağını almaq mümkün deyil. Başa düşürsünüzmü? Anladım. Təşəkkürümü bildirəm, İhman Məhəm. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Aktual Verilişdir. Bugünkü qonağı Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev idi. Aktual Veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlər edək.